İstəsən səs pozitiv olasan, nikbin olasan, şad olasan, bədbinliyə qapılmayasan, nə ilə əməlsən? Əməllərin zəncirindən qorxmalısan. Elədiklərün heç olduğunu başa düşməlisən. Bunlardan qopduqdan sonra görəndə ki, söylkənəcəyi heçnə qalmır, az qalırsan, müvəzinəti itirib yıxlasan, ondan sonra əllü qaldırsan, desənsə mənlik, geyr-u ilah, səndən başqa kimin var? Səndən başqa kimin varın verdiyi ümidi və sevinci heç nə sənə verə bilməz. Sən ondan niçin olursan? Sənin söykənəcək yeganə nöqtən Allah və onun rəhmətidir. Ondan başqa nəyə söykənsən, o sevinci sənə verməyəcək. İstənilən yaxşı əməl və söykən bir az sənə ümidvar edəcək, sonra görəcəksən ki, bu əməlin gücü çatmır sənə ümidi verməyə. Fikir verirsiniz, bunu təhlil eləyə bilərsiniz.